Neçə gündür şarjlı aksiyası keçirirsiniz? Səhətinizdə hansı bir problem yaranıb bundan bağlı? Xeyr, özümü normal hiss eləyirəm. Demək, bundan öncə 7 gün tutmuşdum. Sonra bir gün fasilə verdim işimlə bağlı. Yenə 3-cü gündür qoşulmuşam yenidən. Normaldır, hələ ki normalam. Təcili tibbi yardım gəlməyirsiniz? Təcili tibbi yardım o bir dəfə gəlmişdi. Amma indi 3-cü gün tutduqda yox, hələ ki normalam. Hələ ki vəziyyətim normaldır. Bəli, bu beynəlxalq təşkilatlardan sizin elədiyiniz aclıq aksiyasına bağlı maraqlananlar və yaxud da Azərbaycanda yerləşən ombudsmandan? İstənilən heç bir təşkilatların heç birisindən bizə bir nəfər də olsun bizdən maraqlanmırlar. Elə bil ki, heç biz Azərbaycan vətəndaşı deyilik. Heç bir yerdən maraqlanan yoxdur. Sadəcə olaraq ictimai sektordan gələnlər var, sağ olsunlar. Millətimiz sağ olsun, partiya rəhbərləri gəlir, deyirlər. Sonra cürbəcə insanlar, sadə insanlar, sadə vətəndaşlar gəlir, deyir. Ancaq belə. Dünən belə deyək, Avropa Parlamentində Azərbaycanla bağlı dinləmələr oldu və orada sərt çıxışlar oldu. Sizcə, sizin keçirdiyiniz aclıq aksiyasının buna nə dərəcədə təsiri oldu? Təsir olduğunu biz deyə bilmərik, onu ictimai çox yəni münasibət bildiribdir əsas. Çünki elə gözlə görünən faktlardır da qardaş, hər yerdə işgəncələr, hər yerdə güdürlər cəmaatı yolun ortasından götürüb aparırlar. Dünənlərim Namiq Abbasəliyev səhv eləmirəmsə, yolun ortasından cəmaat qayı saxlayıb maşını saxladıb, oradan da yoxa çıxıbdı. 3 gündür ki, bu adamdan biz bir xəbər ala bilmirik ki, bu adam salamatdır ya sağdır, ya nə bilim başına nə gəlib. 48 saat müddəti var. 48 saatdan artıq saxlaya bilməzsiniz siz bunu. Ya məhkəmə eləyir, məhkəmə qərar icraçılara təhvil verməlisiniz. Ya da ki, qardaş, bunun yerini deyin, cəmaat ailəsi göz yaşlı qalıb. Qardaşı axtarır, ailəsi axtarır, yoldaşı axtarır. Belə də olmaz axı. Nə qədər bu insan oğurluğu ilə məşğulsunuz siz? Bunlar nəyə hesablanır ümumiyyətlə bu həbslər? Vallahi yəqin ki, ictimaiyyətin gözün qırmaqla məşğuldurlar ki, yəni sabahlarım hər hansı bir mitingəmi, hər hansı bir nə bilim, yığıncağımı qoşulmasınlar. Cəmiyyət tabi məcburdur bu partlamağa. Yəni bu hər şeyin şarı üfürərsən bu partlama həddi var. İnsanlarımız o həddə çatıbdır ki, da öz hisslərini gizlədə bilmir, qapıya bilmir. Bir də bax bir şey soruşum. Azərbaycan parlamentində insan haqları üzrə komitə var da bilirsiniz, bilirsiniz görə. Bəli. Onlar sizlə ümumiyyətlə maraqlanıblarmı və ya hansısa bir dinləmə keçiriblərmi parlamentdə? Vallah biz onu ancaq üzr istəyirəm. Demək ancaq vərəqdə görmüşük, ya Facebook profillərində görürük şəkillərin. Elə bir mövcudluğu hələ ki belə canlı şəkildə biz onu görməmişik. Əslində qalanda bizi burada gəlib həm yoxlamalıdırlar, bizlə maraqlanmalıdırlar və bizlə bir səhhətimizlə maraqlanmalıdır. Siz nəyə görə biz Azərbaycan vətəndaşı da ölürük? Biz də Azərbaycan vətəndaşı. Azərbaycan vətəndaşı niyə bu gündədir? Deməlidirlər bunu, yoxsa yox. Deməlidirlər. Amma demirlər. Deməli, balıq başdan eylənir. Evet. Son olaraq, Azərbaycan cəmiyyətinə hansı mesaj vermək istəyirsiniz? Son olaraq, Azərbaycan cəmiyyətinə bu mesaj vermək istəyirəm ki, həmrəy olağın, bir olağın, bir yumruq olsaq, bizi heç kim əzəsi döyül. Ay, nə bilim, deyirlər ki, qoşun yer edilib. Ay, nə bilim, nə edilibdir. Qoşun da boş söhbətdir, bunların hidrometeoroloji proqnozları da boş söhbətdir, donuz qripi də boş söhbətdir, hamısı Azərbaycan ictimaiyyətinə yalan, güya ki, cəmaatı allatmaq istəyirlər, amma əslində qalanda siz özünüzü allatırsınız, ay hakim dairələr, onu bilin. Bilin və agah olun ki, özünüzü alladırsınız. Bu millət yetərincə boğaza yığılıbdır. Bu qədər də olmaz. Bu qədər yalan, bu qədər iftira, bu qədər millətə cəza vermək olmaz. Hər şeyin öz həddi-hüdudu var axı.